Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Ramiz Mehdiyevin Heydər Əliyev ordeni ilə təltif olunması haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir: Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 23-cü bəndini rəhbər tutaraq qərar alıram. Azərbaycan Respublikasında dövlət idarəçiliyi və elmin inkişafı sahəsində səmərəli və uzunmüddətli xüsusi xidmətlərinə görə Ramiz Ənvəroğlu Mehdiyev Heydər Əliyev ordeni ilə təltif edilsin. İlham Əliyev Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 11 iyul tarixli 779 nömrəli fərmanı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının Təhlükəsizlik Şurasının tərkibində dəyişiklik edilməsi haqqında da fərman imzalayıb. Fərmanda deyilir: Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 27-ci bəndini rəhbər tutaraq qərar alıram. Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 11 iyul tarixli 779 nömrəli fərmanı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının Təhlükəsizlik Şurasının tərkibinə Azərbaycan Respublikasının Daxili İşlər Naziri sözlərindən sonra Ramiz Ənvəroğlu Mehdiyev sözləri əlavə edilsin.